Nancy Pelosi'nin İravan səfəri erməni cümasına 120 milyon dollara başa gəlib. Belə ki, Birləşmiş Ştatlar hökuməti səfərin xərclərini ödəməkdən imtina etdiyi üçün xərclərin 55 milyon dollarını Amerika Erməni Komitəsi, 75 milyon dollarını isə Rusiyalı biznesmen Ruben Vardanyan ödəyib. Bu da ondan xəbər verir ki, erməni lobbisi Nancy'nin əliyle Azərbaycan əleyhinə Ermənistana dəstək verərək Qarabağ mövzusunda İravanın mövqeyini gücləndirməyə çalışır. Nancy Pelosi uzun müddət Amerika Birləşmiş Ştatları Kongresində yer almasına görə, kongresmen seçilməsinə görə, hətta Nümayəndələr Palatasının spikeri olmasına görə yalnız və yalnız Birləşmiş Ştatlardakı erməni lobbisi və diasporuna minnətdardır. Onların ayırdığı vəsaitlər hesabına o bu postlara yiyələnib və birbaşa ABŞ-dakı erməni lobbisi və diasporun əlində bir alətə çevrilib. Və onun bu dəfəki səfəri də heç bir halda təsadüfi sayılmamalıdır. Birləşmiş Ştatlarda noyabr ayında parlamenti aralıq seçkilər keçiriləcək və Nancy Pelosi'nin reytingi çox aşağıdır. Səfərin xərclərinin ödənilməsi haqqında açıq mənbələrdən görünür ki, bu məbləğin 50 milyon dolları Demokratlar Partiyasına bir dəfəli ianə kimi nəzərdə tutulub. Yerdə qalan 25 milyon dolları isə Nancy'nin 72 saatlıq səfərinin təhlükəsizliyi və digər xərclərinə sərf edilib. Səfərin təşkilatçısı qismində çıxış edən erməni şirkəti Pelosi'nin hesabına daha 15 milyon dollar yatırıb ki, o yekun bəyanatında Nikol Paşinyanın müdafiəsi üçün əlahiddə fikirlər səsləndirsin. Vasitəçi şirkət nümayəndələri olan 3 nəfər isə hərəyə 10 milyon dollar olmaqla ümumilikdə 30 milyon dollar qonorar alıblar. Bu səfərdə Pelosi'ni müşahidə edən Amerika siyasətçilərinin kimliyi də səfərin məhz erməni lobbiçiləri tərəfindən təşkil olunduğunu göstərir. Nümayəndə heyətində yer alan kongresmen Frank Paloni uzun illər ərzində erməni diasporunun kongresdəki nümayəndəsi kimi tanınıb və bütün siyasi karyerasının da məhz erməni lobbisi tərəfindən maliyyələşdirildiyi heç kimdə şübhə doğurmur. Digər iki deputat Jackie Speier və Anna Eshoo isə erməni mənşəli amerikanlardır və məhz erməni lobbisinin dəstəyi sayəsində erməni məsələsini dəstəkləmək üçün kongresə seçiliblər. Beləliklə, Nancy Pelosi'ni müşahidə edən nümayəndə heyətində bir nəfər də olsun neytral adamın olmaması da onu göstərir ki, bu səfər məhz Amerika erməni təşkilatlarının tədbiridir. Məsələnin təəccüblü tərəfi odur ki, bütün dünyada Rusiyalı sahibkarlara sanksiyalar tətbiq olunduğu bir vaxtda erməni əsilli Rusiyalı iş adamı Ruben Vardanyan Rusiyadan oğurladığı pullar hesabına Amerika Birləşmiş Ştatları Kongresinin Nümayəndələr Palatası spikerinin səfəri üçün maliyyə ayıra bilir. Bu isə Birləşmiş Ştatların ənənəvi ikili standartlar siyasətinin daha bir nümunəsidir.